Gəzlərimiz Xırdalan şəhərində Prospekt yolunun 250 metrlik məsafəsində belə bir gözəl şəxsi istifadə üçün tikilmiş həyət evimiz satılır. Evimizin həyətinə rahat şəkildə maşın yerləşir. Evimiz əşyaları ilə bərabər satılır. 4 daş kürsü üzərindədir. Küçəsi asfaltlı qapıya qədər. Bura evimizin giriş hissəsidir. Karlar hissəsini gördünüz. Bu hissədə yerləşir qonaq otağı. Qeyd etdiyim kimi əşyaları ilə bərabər satılır. 3 otaqdan ibarətdir. Bütün pəncərlərin qarşısı açıqdır. Hər birinə gün işığı düşür. Burada samuzel yerləşir. Bir sözlə hazır köç yaşa evdir. Qiymət 67 min manatdır. Cüzi endirim nəzərdə tutulub real alıcıya. Çox endirim olmayacaq. Sənəd qiymətləndirmə MMZ sənəddir. Qaz su işıq alan adamın adına keçəcək. Əlavə məlumat üçün əlaqə saxlayın. Gəlin, bax. Sağ olun.